Cənubi Koreyada son 24 saat ərzində ən az yoluxma hadisəsi müşahidə olunduğu açıqlanıb. BBC reportajında Cənubi Koreyada son 24 saat ərzində yeni tip koronavirusun 64 yoluxma hadisəsinin aşkarlandığını bildirib ki, bu da son 4 həftədəki ən az yoluxma halıdır. Hesabatda COVID-19-un Cənubi Koreyada 8961 adamda görünməsi və pandemiya səbəbilə 111 adamın öldüyü qeyd edilib. Ölkədəki 3166 nəfərin virustan sağaldığını qeyd edən xəbərdə səhiyyə işçilərinə ölkənin hələ də uzun bir mübarizə dövrü içində olduğu mövzusunda xəbərdarlıq edildiyi ifadə edilib.